Hazırda sahələrdə dərmanlama işləri əsasən gəmiricilərə qarşı aparılır. Fermerlərin dediyinə görə bu il zərərvericilər daha çox görünür. Zərərvericilərin artmasının səbəbi isə havaların bir müddət isti keçməsi olub. Tədbirimizi eləyirik, ancaq əmələ gəlmir, çoxalır. Həddən ziyadə çox. Quraqlıq, quraq havaların quraq isti keçməsi. Bu quraqlıqla əlaqədar çox ziyan verir. Vəziyyətimiz biraz yaxşı deyil, əkinçilikdə. Qaxda taxıl əkini daha çox rayon mərkəzindən 40 km uzaqlıqda yerləşən Qaradola kəndində həyata keçirilir. Bu il kənddə 950 hektar sahədə taxıl səpilib. Bunun 870 hektarı buğda, 80 hektarı isə arpadı. Qaradolaq kəndi dəmiyə torpaqlara malikdir. Əsasən qobustan, bezos və tanya sortları səpilir. Fermerlər dərmanlama işlərinin vacibliyini bildirirlər. Əks təqdirdə zərərvericilərin bu qədər artdığı zamanda məhsuldarlıq xeyli aşağı düşə bilər. Çoxdur, çox, həddindən çoxdur. Heç belə, nə deyim, çox ziyan verir, lap həddindən çoxdur. Dərman da qoyuruq, zəhər. Yenə çox alır. Dərmanlama işləri isə ehtiyac olarsa bütün il boyu aparılacaq. Bunun üçün fermerlərə dərman preparatları paylanılıb. Rayon Bitki Mühafizəsi İdarəsi tərəfindən sinfosfit preparatı getirilərək fermerlərə paylanmış sahələrdə 1000 hektardan artıq sahədə çıçana bənzər gəmcilərlə mübarizə tədbirləri aparılmış və bu tədbirlərin aparılması davam edir. Qeyd edək ki, bu il Qax rayonunda 13.300 hektar sahəyə taxıl əkilib. Bunun da 10.250 hektarını buğda, 3.050 hektarını isə arpa təşkil edir. Gülgəz Mustafayeva, Mübariz Məmmədov, Qax.